Hörmətli izləyicilər, əziz dostlar, xoş gördük hər birinizi. Azərbaycan TV yenidən efirdədir. Düşünürük ki, cəmiyyətimizdə baş verən ictimai siyasi hadisələrlə bağlı yenidən fikir mübadiləsi aparmalıyıq, həqiqətləri üzə çıxarmalıyıq və insanlarımıza daha doğru informasiyaları çatdırmalıyıq. Ümumiyyətlə, pandemiya dövrü başlanandan çox qəribə hadisələr baş verməkdədir. İstər iqtisadiyyat, istər sosial, istər mədəni, istər ictimai, istərsə də siyasi həyatımızda çox maraqlı hadisələr baş verməkdədir. Və bir sıra müşahidələr var ki, istərdim onları sizinlə bölüşüm, sizin də məlumatınız olsun ki, bu müxalifət düşərgəsində hansı proseslər baş verir və nə üçün baş verir. Əvvəla ondan başlayayım ki, son günlər ərzində az əvvəllər Milli Şura ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının ruporu olmuş Sevinc Osmanqızının Osmanqızı TV YouTube kanalı, Qənimət Zahidin Azərbaycan Saatı YouTube kanalı və Tural Sadıqlının Azad Söz YouTube kanalları bir-biri ilə reyting və qrant savaşına çıxıblar. Ötən gün Sevinc Osmanqızı canlı yayım açıb və canlı yayımda üstörtülü şəkildə Qənimət Zahid ilə Tural Sadıqlını vururdu. İddia edirdi ki, güya Böyük Britaniyanın hansısa şirkəti bunun üçün hansısa rəqəmlər ortaya çıxardı, faktlar, statistikalar ortaya çıxarıb ki, Sevinc Osmanqızının kanalı digər kanallardan daha populyardır, daha baxımlıdır. Və hətta bu arada adlarını belə çəkməsə də deyir ki, hətta ondan da artıq abunəsi olan kanallara Osmanqızı qədər baxmırlar. Bloggerlər peydə olur, böyüyür, hökumət özünün saxta bloggerlərini yaradır. Müxalifətçilər vardır, hökumət özünün saxta müxalifətçilərini yaradır. Məsələn, müəyyən kanalların müxtəlif vaxtlarda şişirdilməsi, pulla, videolarla baxışlarının artırılması, yaxud görürsünüz, kanal bağlanır, açılır, nə qədər videosu silinib və kimlərsə bunu artıq bizə bir belə rutin kimi təqdim etməyə çalışır ki, oldu da, mən bilmədim, həqq olundu. Yəni, bu cür manipulyasiya təəssüflər ki, vardır. Baxırsan ki, elə kanallar var ki, orada abunəçi sayı 2 dəfə artıqdır, nə biləm, artıq 600 minə yaxınlaşır. Amma yenə də Osmanqızı kanalını uduzur. Nəyə görə? Çünki çox faktorlar nəzərə alınır. Əlbəttə ki, Sevinc Osmanqızı burada həm qrant, həm də reyting rəqibi olan Qənimət Zahidlə Azad Söz kanalının rəhbəri Tural Sadıqlını nəzərdə tuturdu. Səbəb nədən ibarətdir, dostlar? Nə üçün Sevinc Osmanqızı Qənimət Zahidlə və Tural Sadıqlı ilə düşmən olun. Yəqin hər biriniz müşahidə etmişsiniz, əgər kimin xəbəri də yoxdursa, məlumatı yoxdursa, mən məlumat verim ki, Azad Söz kanalı bütövlükdə olaraq son bir ay ərzində Qubad İbadoğlunun və Ərəsin Orucunun yaratdığı Biz platformasının ruporuna çevrilib. Demək olar ki, bütün canlılarında həmən platformadan çıxış edən şəxslər öz fikirlərini bildirir, qondarma məsələlərlə bağlı yalanları, şərləri, böhtanları cəmiyyətə sırmağa çalışırlar. Amma istənilən halda Tural Sadıqlı daim qrant savaşında olmuş bir şəxs, onun üçün fərqi yoxdur, həmən televiziyada nə danışacaqlar, kim danışacaq, əsas odur ki, pul gəlsin deyə Biz layihəsində qoşulub. Sevinc Osmanqızı isə həlbəttə ki, bununla razılaşa bilməzdi. Çünki Qubad İbadoğlu onun televiziyasının daimi müştərisi idi. Qubad İbadoğlu onun bütün canlı yayımlarında demək olar ki, iştirak edirdi və hər gün iştirak edirdi. Hətta Sevinc Osmanqızının müəyyən məsələlərdə məsləhətçi kimi də çıxış edirdi. Lakin sonra da Qubad İbadoğlunun keçmiş MTN işçisi olmuş Ərəstun Orucu ilə birgə bir platforma qurması Sevinc Osmanqızını qorxuya salır. Və hətta bir gün o canlı yayımında deyir ki, biz layihəsi bir DTX layihəsidir, xüsusi xidmət orqanlarının layihəsidir, ona görə də orada olanların heç birinə öz televiziyasında efir verməyəcək.
Amma görünən olur ki, biz layihəsini kim yaradıbsa, hansı mənbədən maliyyələşirsə, artıq demək olar ki, reyting baxımından Sevinç Osman qızının bütün verilişlərini üstələməyə başlayıb. Və beləliklə də Turan Sadıqlının kanalı Osman qızının reytingini vurub olimpdən salmış olur. Ona görə də Sevinç Osman qızı hücuma keçmək qərarına gəlib. Nə üçün Qənimət Zahid də hədəfdədir? Bu barədə də sizə deyim, əziz dostlar. Qənimət Zahid də son artıq bir həftə, bir-iki həftədir ki, yalvarmağa başlayıb. Rəsmən canlı yayınlarında yalvarır ki, onun hesabına pul keçirilsin. Düzdür, o pulların güya hansısa Əli Kərimin ailəsinə görə, Milli Şuradakıların şəxsi mənafiyinə görə tutulmuş sadə insanların ailələrinə yardım olunacaq. Amma Qorxmaz Əliyevin son müsahibəsi bir daha onu sübut elədi ki, heç bir puldan, heç bir yardımdan söhbət gedə bilməz. Yığılan pullar yalnız Əli Kərimlinin şəxsi ailəsinin büdcəsinə gedir və onun ətrafında bu işlə kim məşğul olursa onları dolandırır. Bu Avropadan sənin barın kompensasiya verilir, tutaq ki 10.000 manat, onun 2.000 manatı partiyaya köçürdüməlisən məcbur. Məsələn, əvvəlin ki, deyim ki, o 40-50 rayonun verdiyi pulu, köçürdüyü pulu partiyaya, onlar o hesabatını belə verməyiblər bizə. Bu mənada Sevinç Osman qızı artıq yavaş-yavaş kölgədə qalır. Sevinç Osman qızının kölgədə qalması onun başlattığı və arzuladığı bir ideyaların sönməsi deməkdir. Sevinç Osman qızının özünün çox hikkəli, bacarıqsız biri olmasına baxmayaraq, ən azından müəyyən mənada gedişlər edərək özü barədə bir məzlum obrazda yaratmağa çalışır. Sanki erməni dostlarından dərs götürülmüş kimi bir taktika işlədir. Təsəvvür edin, ötən gün güya onun studiyasına hücum olub, hücum nəticəsində onun canlı yayımı alınmayıb, ona görə telefonu götürüb çöldən canlı yayım edir. Ay Sevinç Osman qızı, bu qədər saxta və qeydirmə bir imic formalaşdırmağa ehtiyac yoxdur. Özün də görürsən ki, artıq yavaş-yavaş sənə qulaq asan da yoxdur. Əvvəlki dövrlə müqayisədə son 3-4 ay ərzində sənin canlı yayımlarına baxanların sayı 2-3 dəfə aşağı düşüb. Axı bu reytingi sən özündə bilirsən ki, vəziyyət nə qədər pisdir. Baxın, əziz dostlar, bunların təxminən 2-3 aya qədər əsas gəlir mənbələri AXCP sədri Əli Kərimli və Milli Şura idi. Amma son 2-3 ay ərzində Əli Kərimli də artıq özündə belə deyək, təpər tapıb canlılara çıxa bilmir, özünün güya internet blokadasında olduğunu iddia edir. Beləliklə də qaçır ictimaiyyətlə ünsiyyətdən ara sıra azad sözə müsahibələr verir. O da azad sözün reytingini artırmağa çalışır. Və nə sirdirsə və nə məsələdirsə artıq Əli Kərimli belə Sevinç Osman qızıdan imtina edir. Qənimət Zahiddən imtina edir, azad sözə üstünlük verir. Çox güman ki, bu azad sözdə çalışan Fatimə Mövlanının təsiri də ola bilər, amma istənilən halda götürdükdə qrantlar kəsilib, maliyyə yolları kəsilib, ona görə də kanal başlayıblar maliyyə axtarışına çıxmağa. Artıq nə Əli Kərimli, nə Oktay Gülalıyev Sevinç Osman qızına pul gətirmir. Hətta saxta üsullarla, erməni lobbisinin dəstəyi ilə bir günə 140 min manat yığıb Mehman Hüseynovun dırnaq arası uğuru belə Sevinç Osman qızını qıcıqlandırır. Ona görə də Sevinç Osman qızı məcburdur ki, hayhəşir salsın ki, ermənilər ona da diqqət versinlər, ona da pul ayırsınlar, onu da qrant layihələrinə salsınlar. Sevinç Osman qızı indi özü haqqında məzlum obrazı yaradır, bu vasitə ilə Amerikadakı dostların diqqətini cəlb etməyə çalışır. Qənimət Zahid çalışır ki, insanların cibinə girsin, güya kimlərinsə həbsinə görə pul yığır, beləliklə öz cibini doldursun. Tural Sadıqlı isə özünü çox yaxşı bir yerə söküyüb, Qubadi Bağdoğlu Ərasun Orucluğu layihəsinə ruporluq edir, oradan qazanır. Bax, göründüyü kimi, əziz dostlar, bunlar arasında böyük bir savaş gedir. Doğrudur, bugün savaş gizli məqam, bir gizli mərhələdədir, amma çox güman ki, bir müddət sonra bu artıq latentlikdən çıxacaq və real savaşa çevriləcək. Ona görə, əziz dostlar, biləsiniz ki, bu üç kanalın üçünün də əsas missiyası şərləməkdən ibarətdir.
Hədəf isə hakimiyyətdir. Onların əsas məqsədi hakimiyyəti ləkələmək, xalqla hakimiyyət arasında uçurum yaratmaq, insanlarda hakimiyyətə inamsızlığı formalaşdırmaq, beləliklə də özlərinin deyil, onlara maliyyə verən dairələrin maraqlarını təmin etməkdir. Bir sözlə dostlar, bu cür kanallar yalnız anti-Azərbaycan maraqlarına xidmət edir, onları düşündürən yalnız özlərinin cibləridir, özlərinin qazancılarıdır, onların qrantlarıdır. Siz də bu barədə öz fikirlərinizi, qeydlərinizi edə bilərsiniz. Facebookda və digər sosial şəbəkə resurslarında aktiv şəkildə bu barədə status post paylaşa bilərsiniz ki, daha geniş ictimaiyyətimiz Sevinc Osman qızının, Qənimət Sahidin, Tural Sadıqlının, hətta onların başında duran Əli Kəlminin simasını, mahiyyətini, xislətini bir daha görmüş olsunlar. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına olur? Elə İlham Əliyev yaxşı.